Mən hesab edirəm ki, elə götürək Rusiya prezidenti Vladimir Putin Azərbaycan səfəri və bu səfərdən Ermənistanın çıxardığı nəticələr və mən düşünürəm ki, əgər yadınızda xatırlayırsınızsa, Putin gəlməsi ərəfəsində bir gün qalmış iddialar formula, xüsusən ki, Ermənistan mətbuat segmentində iddialar formalaşmağa başladı ki, Putin birbaşa Qarabağa gedəcək, Şuşaya gedəcək və s. və s. Və ermənilər bunu bürüzə vermədilər, yaxud da ki, ürəkdən istəyirdilər ki, Putin Qarabağa geçsin və orada şənliklərdə iştirak etsin və s. və s. Və bununla da ermənilər Rusiya ilə əlaqələrin kəsilməsi istiqamətində daha ciddi adımlar atsınlar və qərblə daha ciddi yaxınlaşsınlar. Və Putin getmədi və ermənilərin bu arzusunu ürəyində qoydu. Və bundan sonra, əgər diqqət yetirirsə, erməni mətbuatında, yaxud da ki, erməni siyasətçilərində Putin Azərbaycan səfəri və orada aparılan danışıqlar, orada əldə olunan nəticələr haqqında ciddi bir məlumat yoxdur, yaxud da ki, ciddi bir analitik yazı yoxdur. Onlar yücəyər ki, elə bil ki, çaya daş atdı və qurbağalar hamısı susurlar. Erməni tərəfinə Putin Azərbaycana gəlməsi və orada yüksək səviyyəli dövlət görüşü səfəri keçirməsi ermənilərin məsuluna səbəb olan görə ki, Putin bu səfərindən gözlədiyi nəticələri ala bilmədilər və əksinə burada aparılan söhbətlərdə ümumiyyətlə Ermənistana birbaşa adı çəkilməsə də Ermənistana ünvanlanan bəzi mesajlar verdi. Məsələn, Putinin dilindən Nikola danışaram, ona söhbət edirəm və s. kimi mesajlar verildi ki, bunlar da eyni zamanda Ermənistanın Rusiyanın təsirindən hələ də uzaqlaşmamasına sübut edir. Baxmayaq ki, Ermənistan qərblə yaxınlaşmaq istiqamətində, yaxud da ki, qərbə özünü Rusiyadan uzaqlaşmaq kimi göstərmək üçün canfəşanlıq edir, müəyyən addımlar atır. Amma təbii ki, əslində belə deyil və Putinin Paşinyanın deməsi də sübut edir ki, Paşinyanın bu cür addımları, revanşları, Rusiyaya qarşı çıxmaları zadı əslində Rusiya üçün ciddi təhlükə deyil və Rusiyada ciddi qəbul etmir. Və Rusiyada hesab edirlər ki, onlar uzaqlaşmır hələ ki. Əl-Musa bəy, amma Amerikalıların Zəngəzura gətirilməsi, Zəngəzurda bazaların yerləşdirilməsi bu çox ciddi məsələdir. Bu təkcə Rusiyanı narahat edən bir mövzu deyil, həm İranı, eyni zamanda Azərbaycanı, ümumiyyətlə, region ölkələrini narahat edən bir məsələdir. Ermənistan bu addımı atıbsa, demək ki, Rusiyaya qarşı da bir demarşdan söhbət gedir. Əlbəttə ki, mən Lukaşenkonun bu açıqlamasına bir qədər fikir verəndən sonra qayıdacağım o məsələ. Təbii ki, Lukaşenko bu müraciətlə, yaxud da ki, Ermənistanla nəzərdə tutaraq bəzi fikirlər səsləndirməsi də onu qeyd etməyə əsas verir ki, ermənilər həqiqətən nə qədər istəsələr də Rusiyadan uzaqlaşa bilməyəcəklər və Rusiyadan başqa, o cümlədən Belarusdan başqa Ermənistanın qarşısına qalan digər dövlət ola bilməyəcəklər. Və elə Lukaşenkonun bizdən başqa kimə lazımdır deməsi ona işarə edir ki, Rusiyadan başqa kimsə Rusiya kimi Ermənistanın təhlükəsinə təminat verməyəcək və onunla əməkdaşlıq etməyəcək. Amma Amerika Birləşmiş Ştatlarının təbii ki, silahlarının gətirməsi və personalın gətirməsi və baza tipli bir şey yaratması bunun nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, Amerika Birləşmiş Ştatları axıra qədər, o cümlədən Fransa axıra qədər Rusiyanı regiondan sıxışdırmaqda maraqlıdır.